Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Ukraynada apardığı hərbi əməliyyatlar davam edir və bu gündə Rusiyanın Müdafiə Nazirliyi hərbi əməliyyatlarla bağlı bir sıra açıqlamalar verdi. Rusiyanın Müdafiə Nazirliyinin açıqlamasında qeyd olunur ki, son sutka ərzində Rusiyanın hava hücumundan müdafiə sistemləri Ukrayna ordusuna məxsus bir MiG-29 qırıcısını məhv edib. Bundan başqa Rusiya hava hücumundan müdafiə sistemləri Ukraynaya məxsus 9 pilotsuz uçuş aparatında vurub. Rusiya Müdafiə Nazirliyinin məlumatına əsasən demək olar ki, son sutka ərzində döyüşlər əsasən Dnepropetrovsk, Xarkov və Xerson vilayətlərində aparılıb. Rusiya Müdafiə Nazirliyinin digər məlumatında isə qeyd olunur ki, Rusiyanın əməliyyat taktiki və ordu aviasiyası son sutka ərzində Ukrayna qoşunlarının həm texnikasının, həm canlı qüvvəsinin cəmləşdiyi 47 əraziyə də zərbələr endirib. Bundan əlavə, bugün Rusiyada əsas gündəm mövzularından biri isə Ukrayna ordusunun Çernomor neft qazın qazma platformalarına zərbələr endirməsidir və qeyd edim ki, 3 platformaya zərbələr endirilib. Bu barədə isə Rusiya rəsmiləri açıqlamalar verib. Açıqlamalarda o da qeyd olunur ki, zərbələr endirilən zaman 12 nəfər platformada olub, onlardan 5 nəfəri xilas edilib, 3 nəfəri isə yaralanıb. Qalanlarının axtarışı isə davam etdirilir, axtarışa həmçinin aviasiyada artıq cəlb edilib. Rusiyada müzakirə olunan ikinci bir mövzu isə Litvanın Rusiyanın Kaliningrad vilayətinə bəzi yük məhsullarının tranzitinə qadağa qoymasıdır və bu barədə həm Rusiyanın Xarici İşlər Nazirliyi, həm də Kreml bir sıra açıqlamalar verdi. Rusiyanın Xarici İşlər Nazirliyi bildirdi ki, Litvanın bu hərəkəti Rusiyaya qarşı açıq düşmənçilikdir və Rusiya bu hərəkətə qarşı cavab verəcək. Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov isə Litvanın Kaliningrad vilayətini blokadaya alması ilə bağlı açıqlama verdi və qeyd etdi ki, Kreml, Rusiya, rəsmi Kreml, Rusiya bunu dərin təhlil edəcək və yaxın günlər ərzində buna cavab veriləcək. Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov həmçinin Rusiya ilə Ukrayna arasında danışıqlar prosesində şərh etdi və Ukraynanın Rusiya ilə danışıqlara avqust ayında başlamasına münasibət bildirərək qeyd etdi ki, bu Ukraynanın danışıqlarla bağlı əla bir nümayişidir. Bu sahədə çatdırmaq istədiklərim bunlardan ibarət idi. Realda qalın.